protein içməklə deyil, əsas ürəkdir. Normal bir kişi, söhbət normal kişidən gedir. Söhbət özünə hörmət edən kişidən gedir. Günlərim elə bir qadınlar var ki, kişilərdən qeyrətlidir, elə kişilər var ki, qadınlardan betərdir amma. Sizin o uzun şəkildə Kamil Zeynallinin storiesində olmayıb. Fikrət, üzr istəyirəm, mənim qızım zəngili, bir də ona cavab verim. Hay can, ata qurban. Heç ata qurban, çəkilişdəyəm. Salam de Sahilə qızımıza. Fikrət əmi salam söyləyir sənə. Qəbərədə yadındadır, bir yerdə qaldı, uşaqlarla oynayırdın ha. Həmən Fikrət əmi. Sağ ol Fikrət əmi, o da sənə. Yaxşı ata qurban, öpürəm səni. Hələlik atan ürəyi. Hələlik. Hə, üzr istəyirəm ki, mən qızıma cavab verməsəm, harda olursa onu hamı bilir də, onu hamı bilir də. Ürəyim sıxılar ki, uşaq nigaran qalar ki, atam niyə cavab vermədin? Alın yaxşısı deyim. Taliyə deyim, mən bu söhbətlərə inanmıram. Təhsil də mən bir tərəfdən imkansızlıqdan ala bilməmişəm. Həyatda hər bir şəxs hansısa bir vəzifəyə, hansısa bir yüksək təbəqəyə çatmaq üçün o pilləkənləri qalxmalıdır. Və belə yazacaqlar. Gəl mən sənə 300 manat, 350 manat maaş verim. Görüm dolana biləcəksən. Mənim iş yerimin qarşısı xəstəxana kimi idi. Kamil salam, xoş gəlmisən bizim Fikrət layihəsinə. Çox xoşdur sizi Baku Esin Fikrət layihəsində sizi görmək. Siz peşəkar idmançısınız, amma son zamanlarda yəni həm ictimai işlər, həm yardımlar, bir çox işlərin arasında peşəkar idmanı necə çatdırırsınız? Təşəkkür edirəm dəvətinizə görə. Mən Fikrətlə biz çoxdandır dostuq, amma elə bilmişəm, bayaq özümə fikir verirəm ki, Fikrətin adını oraya yazdırıb. İndi fikir et dedin, indi fikirləşdim ki, fikir et, sənin adından Fikrət. Cəmiyyətdə o qədər fikir etməli mövzularımız var. Fikir etməsək, problemlərin öhdəsindən gəlmədik. Fikir etmək də bir tərəfdən yaxşıdır ki, nəyinsə çarəsini tapmaqdır. Maraqlıdır. Deməli, dediniz ki, bu qədər yardımlar və yaxud da digər şeylərin içində idman. Mən bir də heç vaxt millətimizə, dövlətimizə o günlər qismət olmasın, pandemiya və müharibə vaxtı aktiv vətəndaş kimi, tanınmış bir sima kimi, bir güvənilir insan kimi ortaya atıldım və əlimdən gələn dəstəyi eləməyə çalışdım, o yardımları. Və onu təbii ki, mən tək bacarmazdım. Xanımların, bəylərin sayəsində, dəstəkləri ilə biz o pandemiyadan, müharibədən alın açıq çıxdıq. Hər ikisində də dünyada yəni yeganə ilk olaraq bizim ölkə idi ki, yardımlaşmağa başladıq. Öz insanlarımızı könüllü olaraq, evdə oturan insanları düşünərək, imkanlı şəxslərin dəstəyi ilə və mənim vasitəmlə eğləncədən bir yardımlar elədik. Allah min əvəzin versin, kim kömək edib. Və sonradan, qardaşım, müharibə də bitdi. Orada da yenə eyni qaydada bir olduq, yumruq olduq. Bərabər yardımlar elədik. Və sonradan çəkildim öz yerimə. Ki, bəsdir, hər şey qədərində gözəldir. Bardağı daşırmayaq. Və ondan sonra mən yəni o işləri dayandırmışam, yardım işlərini. Yenə deyirəm, tək yox, insanların vasitəsilə, dostlar, tanışların, bilmədiyimiz, tanımadığımız insanların vasitəsilə oldu, bitdi. Və o gündən sonra da hər şeyi stop eləmişəm. Çünki bu yolda çox çətin yoldur, çox əziyyətli yoldur və bu yoldan da alın açıq, başı diş çıxdıq. Çox şükür olsun Allah. Əsas odur. Və qaldı idmana. O işlərin içində idman təbii ki, getmirdi o vaxt. İdman yadıma düşmürdü ki, mən pandemiyada idman eləməyim və yaxud da ki, müharibə vaxtı idman eləməyim. Bunlar bizim ağlımızdan keçmirdi. Pandemiyada bir 7 ay, 6 ay idman eləmədim. Müharibə vaxtında da eyni qaydada bir neçə ay idman eləmədim və sonradan artıq bu proseslər keçdi deyənə öz yoluma davam elədim. İdmanımla məşğul oldum. Çox güclü sınaqlar keçdi imtahanda, idmanda mərhələlər keçdik və 2023-də mən öz sahəmdə, bodybuildingdə, men's fizikdə bir kateqoriya üzrə çempion oldum. Çətin də olsa qabağıma qoyulan məqsədin öhdəsindən gəldim. Bu gün də idmanımız davam edir, hər gün də idmanımız davam edir. Həmişə deyirəm ki, insanlar bir-birinə dua eləyəndə və yaxud da mənə deyəndə nəsə bir xoş sözlər, deyirəm ki, əsas birinci deyin ki, Allahdan can sağlıq arzulayın. Əlbəttə. Həm özünüzə, həm yaxınlarınıza, sevdiklərinizə. Can sağlığı mütləqdir, önəmlidir. Canımız sağlam olmasa biz heç vaxt bu idmanı eləyə bilmərik. Adi bir barmağımız əziləndə biz onun ağrısından nə yata bilirik, nə hansısa bir işi rahatçılıqla görə bilirik, nə idmanı eləyə bilirik, nə də başqa. Heç həyatın ləzzətini yaşaya bilmirik. Ona görə də Allahdan hər kəsə can sağlığı arzulayıram ki, istədikləri
işlə, idmanla, sənətlə ürəkdən məşğul ola bilsinlər. Mən başa düşdüm ki, siz idmanı ilk öncə hansısa bir böyük nəticələr göstərmək üçün yox, birinci sırf özünüzün sağlamlığı üçün başlamısınız, amma uğurlarınız bol olduğuna görə bunu bir peşəkar sənətə də çevirmisiniz də. Yəni peşəkar sənətə İlk öncə çevirmisiniz. sözün düzü, ilk öncə sevərək bu idmana atılmışam. Hər kəs kimi adi bir futbolçu da olsa, bir uşaq da uşaqlıqdan başlayır futbola, getdikcə peşəkarlaşır. Mən də az yaşımdan başlayaraq bu idmanı öyrənməyə başladım. Hamı kimi necə ki futbolçular da gelirlər, top daşıyırlar, sonra peşəkar meydançaya və yaxud da futbola atılırlar. Mən də bir zalda işləyəndə hansısa bir qanteli zadı götürürdüm, yerdə zalı təmizləyirdim, kömək edirdim trenerlərə, digər belə şeylər. Və elə gəldim öyrənə-öyrənə, gəldim istədiyim nəticəni əldə elədim və istədiyim yerə çıxdım. Öz sahəm üzrə Allaha şükür olsun. Və sevərək bir işin qulpundan yapışmaq lazımdır. Məcbur yox. Məcbur bir işi eləsən o yarıda qalır. Nə ilənsə məşğul olsansa, həyatda fərqi yoxdur. Hansı bir yola çıxırsansa, sevərək başlamaq lazımdır ki, onun dadı da, onun ağrısı da, onun hər bir şey ləzzətli olur, qardaş. Hətta mən belə bir şey deyərdim, bu günlər fitness zallara insanların axışının ən böyük səbəblərindən biri də sizin fəaliyyətiniz olub. Siz yəni bəlkə də sosial mediada aktivliyinizdən, televiziyalarda və daha çox da yəni o qədər işini sevirsən ki, sən yəni cəlb elədin insanları, insanlar axışını başladı. Bu günləri çox sevindiricidir ki, əhalimizin çoxsu idmanla məşğuldurlar. İdmançılarımızın sayı artıb, bodybuildingçilərimizin sayı artıb, zallarımızın sayı artıb və zala gələn müştərilərin sayı artıb və əhalinin də, millətin də, cəmaatın da idmana sevgisi, diqqəti artıb. Bu gözəl bir şeydir. Mən 2008-də məsəl üçün bu idmanı efirə gətirəndə lap gənc yaşlarımda danışa bilmirdim, çətinlik çəkirdim o efirdə danışmağa. Gəlib zalda müsahibə alanda tanımışlarla çəkiliş eləyəndə məni çox çətinlik çəkirdim və o vaxtı sosial şəbəkə aktiv deyildi. Yox idi demək olar ki, sosial şəbəkə o vaxtı. Var idi, zəif idi. Hədə var idi, Adnoklassnik zat belə şeylər var idi, Facebook zat. Yəni bu Instagramdır, TikTokdur və yaxud digər şeylər yox idi. Və yəni onda efir vasitə, efirlə o idman həmişə var olub. Dünyada, ölkədə, hər yerdə olub. Sadəcə oyatmaq və onu sirkələmək lazımdır. Bu idmanı insanlara göstərmək lazım idi, biraz da. Yəni efirdə İlkin Həsəni bir dəfə bir məclisdə demişdi, bir-iki dəfə verişlər demişəm onda. Demişdi ki, İlkin Həsəni bizim tanınmış aparıcımız, aktyorumuz, dostum, xətrini çox istəyirəm, salam söyləyirəm buradan da ona da. Deməli o demişdi ki, efirdə elə bir ki, saatın 12 rəqəminin 11-i var idi, bir rəqəm yox idi. O da idman idi. İdman, yəni fitness, bodybuilding, fitnessi kamil həmən o efirə salmaqla, efirdə beləncəni bu qədər danışmaqla, izah eləməklə, çəkilişlərlə, efiri idmanla, həmən bu sırf bizim sayəmizdən söhbət gedir. Daha da insanlara sevdirdi və ondan sonra zalların sayı çoxalmağa başladı. Zalların sayı çoxaldı, idmançılarımızın sayı çoxaldı. İşsizliyin sayı azaldı. Kamil, belə bir məsələ məni maraqlandırır. Ruhu zəif adamlar, yəni biraz qorxaq adamlar xarici görünüşə çox önəm verən insanlar olur da. Bəli. Yəni bu gün idmançıların arasında, yəni sizdə maşallah olsun, həm daxili güc var, Allaha güc olsun. var, həm xarici güc var. Bəli. Yəni bunun özü çox vacibdir çünki tanınmış adamın üstündə böyük bir məsuliyyət var. Sizə baxıb yəni Bəli. çox gənclərimiz ibrət götürürlər. Yəni bu günləri idmançıların xarakteri necə olmalıdır? Yəni necədir hal-hazırdakı mövcud vəziyyət və necə tövsiyə eləyərdin? Fərqi yoxdur. İstəyir idmançı olsun, istəyir sıradan bir vətəndaş olsun, istəyir bir xadim olsun. Fərqi yoxdur. Yəni hansı vəzifəsindən, sənətindən asılı olmayaraq. İnsan birinci mədəniyyətli, tərbiyəli, etikal olmalıdır. Məsəl üçün, yenə İlkin Həsəni misalı çəkəcəm. O gün sosial şəbəkədə mənim tələbə yoldaşım olduğuna görə o gün sosial şəbəkədə bir video paylaşmışdı. MMA yarışı keçirilmişdi, yadınızdadır. Bəli. Orada məsəl üçün hansı bir idmançılar gəlib, baxdınız yoxsa bəli. Yersiz gəlib yerli oturmaq söhbətini eləmişdi İlkin. Görmüşdü ki, başqalarının yerində gəlib oturmuşdular. Uşaqlar gəlir bileti ilə deyirlər gedin başqa yerdə oturun, nə var, nə edir? Bu qıraqdan yaxşı görsənmir. Çox cılız görsən. Çox, bəli. İnsanın gücü ola bilər, insanın rezultatı ola bilər, çempion ola bilər, hətta tanınmış idmançı da ola bilər. Amma bir insanın mədəniyyəti, qabiliyyəti yoxdursa, demək o ən zəif adam sayılır. Birinci insan hara gedirsən get, sənin mədəniyyətinlə, etiqanla,
ağzından çıxan kəlmə ilə, danışıqla qarşılayırlar, Davranışınla. davranışından və elə də yola salırlar səni. Ona görə də qardaş, bugünkü gün bir söz də var, zarafat yana deyir, protein içməklə deyir, əsas ürəkdir. Bəli. Yəni görünüşlə deyil. Görünüş bəli ola bilər. O qədər görünüşü gözəl oğlanlar var, xanımlar var ki, fiziki cəhətdən söhbət gedir indi burada. Amma ki, xəsiyyət sıfır. Xəsiyyəti o bir söz var, apar tulla. Qardaş, görkəmsiz insanı da görkəmli eləyən onun qəlbinin gözəlliyi və özünün davranışı, aparışıdır. Ona görə də qardaş, idmançı görünüşü ola bilər, gözəlliyi ola bilər, bədən fiziki forması ola bilər. Xəsiyyət, hərəkət, danışıq, davranış, tərbiyə uyğun gəlmirsə, o hamısı yəni çöl atlası bir şeydir. Kamil, bu sosial medialarda ən çox belə problemlərlə qarşılananlardan biri də sənsən. Yəni elə bir paylaşım eləyirsən, halbuki yəni elə götürək özünün yardımın olsun. Hansısa bir kampaniya keçirdirsən. Yəni bu kampaniyanın niyyəti və nəticəsi yaxşılıqdır. Burada yəni pis bir şey yoxdur da. Yəni ancaq savab bir şey. Birdən görürsən ki, elə bir insan da demək adamın deyir, bir təhqir, ya nə bilim, elə bir komment yazırlar. Adam oturur, qolu qanadı boşalır. Yəni belə bir agresiya, yəni belə nədən gəlir onlar? Qardaş, bilirsiniz nədən də olar? İlk öncə onu deyim ki, yəni çox araşdırmısan bunları, ona görə bildiyimdən soruşuram. Mən bu işin yəni ustasıyam. O qədər alnına söz yazıb yapışdırdığım adamlar olub ki, profil şəkillərinə baxsan, deyirsən ki, bəlkə də Koroğludan sonra, Babəkdən sonra budur. Əstağfurullah. Yəni məsəl üçün görünüş, vid fason, amma insanların içində yatmış bir şeytan deyək, qurtluluq deyək, paxıllıq var, xainlik var. Baxır bir insanın uğurunu, bir insanın istirahətini, gəzməyini, yaşayışına gözü götürmür, paxıllıq edir və istəyir ki, onu nəsə yazsın. Güya öz aləmində səhv tutur. Güya öz aləmində tənqid edir, təhqir edir. Yəni bu məlum məsələdir ki, qardaş, normal bir kişi, söhbət normal kişidən gedir. Söhbət özünə hörmət edən kişidən gedir. Başqasının arxasıyla, həyatda demirəm, o heç. Zaten öz yerində kitabda yazılmış bir şeylərdir. Yəni ki, qanundan da kənar bir şeylər ki, kişi kişinin arxasıyla danışır. Söhbət kişidən gedir. Heç kimin arxasıyla bu öz yerində. Hə. İndi dərinliyə gedir söhbət burada. Və sosial şəbəkədə hansıza özünə hörmət eləyən, ailəsinə hörmət eləyən, mənliyinə, şəxsiyyətinə hörmət eləyən bir oğlan, bir kişi başqasının arxasıyla artıq əski söz deməz, yazmaz. Gözü götürməsə sadəcə olaraq baxmır. Yəni ki, bil ki, sən yazdın nəysə, qarşındakı həmən insan sənə çevrilib 2 qat, 5 qat, 10 qat ağır cavab verər. Kamildə bu 1000 qat gedir. Məndə hə, çox gedir daha ki, çox. Heç qatı da olmur yəni bu. Yəni axır vaxt deyir söhbətlər yoxdur, şükür Allah, sakitçilikdir. Söz məsəl üçün deyirəm. Yəni elə bir cavab verər ki, sən onu ya götürməlisən, ya o sözü yeməlisən, ya üzr istəyirəm da elə bir sözlər var ki, yəni udmalısan. Hə, yəni bunu qəbul etməsən ki, sən filan kəssən, ya da ki, gedib cavabını verməlisən. 99,9%-da bax yazırlar ha. Onlara gələn o geri gələn ağır cavabı qəbul edirlər. Amma necə qəbul? Cavabını verirlər öz aləmində, yenə cavab yazırlar. Güya bunun cavabını verdi. Öz-özünə. Amma əsl kişi qeyrətinin, şərəfinin, ailəsinin qədrini bilən bir oğlan başqa adamın arxasıyla artıq əski komment, söyüş, söz yazmaz. Fərqi yoxdur, istər qadın olsun, istər kişi olsun. Söhbət kişidən. Günlərim elə bir qadınlar var ki, kişilərdən qeyrətlidir, elə kişilər var ki, qadınlardan betərdir amma. Hərəkətlərində, sözlərində. Ona görə də, yəni mən vaxtilə indi Azərbaycandan dost tanışlar ətrafından deyirdilər ki, kiməsə o vaxt çox eləncənə paylaşım edirdim. Deyirlər ki, məsələn, gələn soruşurlar ki, sizin Oğuzun şəkili Kamil Zeynallinin storiesində olmayıb. Belə bir zarafatlar, zatlar belə var idi. Yəni, çox məyus olurdum ki, həm də pis olurdum, həqiqətən. O mənim üçün xoş deyildi kimisə şəklinin paylaşım storydə, nəsə onun alnına, üzünə bir söz yazım. Məyus olurdum ki, hayf bu cür görünüşdən, hayf bu cürə valideynin verdiyi tərbiyədən, hayf bu cür Azərbaycan oğlunun belə olması. Bəli, beləncə olmaz. Kamil, biz səndən çoxdan dostluq edirik. Hətta pandemiya dönəmlərində bir müddət
Qəbələdə də yəni Bir yerdə qalırdı. Ayrı qalan olsun, dövrümüz hə. oldu və Allah bir də bizlərə yaşatmasın. Amin. Amma biz orada pandemiyanın pik hədlərini bir yerdə yaşadıq və müharibənin də ilk astanasını orada yaşadıq. Rəhmətli Polad Həşimovun cənazəsini də Allah rəhmət orada eləsin. bir yerdə qarşıladıq və səfərbərliyə ilk gedib Orada yazılan qarşıladıq necə? Qarşıladıq. Biz oradan getdik Tovuza. oradan Qarşılayıb gəlsin. oradan gəldi. Yəni hə, yaşadığı Tovuzda. ünvanda, yəni Hə. böyük izdamda. Yəni hətta səfərbərliyə bir yerdə getdik yazıldıq. Bəli, hə. Cənab prezident səfərbərlik çağırış elan eləyəndə. eləyəndə, yəni ilk biz oradan getdik yazıldıq. Kamil, həmin dönəmlərdə bizim Azərbaycanlılar Avropa Parlamentinin önündə mitinqlər elədi. Və bu mitinqlərdən insanlar geri qayıdanda təklif bölündüyü halda erməni diasporası bizim Azərbaycanlılar təkləyərək, yəni döymüşdülər. İndi nə kimi yadımdadır ki, bizim qazimiz Kamil Müsavinin evində bir video çəkdim, paylaşdın. Xaricdə yaşayan Azərbaycanlıları bir olmağa və ermənilərin cavabını verməyə dəvət elədim. Bəli. Onların cavabını verməmişdən öncə Fikrət, üzr istəyirəm, mənim qızım zəng eləyib, bir də ona cavab verim. Hay can, ata qurban. Heç nə ata qurban, çəkilişdəyəm. Salam de Sahilə qızımıza. Fikrət əmi salam söyləyir sənə. Qəbələdə yadındadır, bir yerdə qaldı, uşaqlarla oynayırdın ha. Həmən Fikrət əmi. Sağ ol Fikrət əmi, o da sənə. Yaxşı ata qurban, öpürəm səni. Hələlik atan ürəyim. Hələlik. Hə, üzr istəyirəm ki, mən qızıma cavab verməsəm, harda olursam onu hamı bilir də, onu hamı bilir də. Ürəyim sıxılar ki, uşaq nigaran qalar ki, atam niyə cavab vermədi? Onların cavabını verməyə səslədi. Bəli, onu düz deyirsiniz. O da bir tarixdə yazılan bir gün idi, bir vaxt idi. Şükür Allah olsun, bütün çətinliklərdən millət olaraq, xalq olaraq, dövlət olaraq alnacıq çıxmışıq. Şükür Allah. Və onda da yadımdadır, həmən o Belçikada Avropa Şurasının qarşısında bizim Azərbaycanlılar miting keçirmişdilər ki, yəni bu cür beləncinə müharibəyə və yaxud digər problemli məsələlərdən bizi o düşmənlərimiz uzaq dursunlar bizdən və yaxud da şəhid olmaqlarımız, bizim şəhidlərimizə görə səsimizi Avropa Şurasına, dünyaya çatdırmaq üçün o kiçik mitinglər eləmişdilər az sayda və dağılışanda da bizimkiləri təkləmişdilər. Yəni onların Hətta döyüb videoları çəkmişdilər. İşləri odur təkləmək. Təbii ki, təklikdə təkbətə onu bacara bilməzlər bizimkilərlə. Elə 10 nəfər düşüb bizim Azərbaycanlıları 2 nəfər, 3 nəfər qardaşımızı təkləyib döymüşdülər. Ağızların, burunları qanın içində idi. Və onu da video çəkmişdilər və çəkərək də söyürdülər, təhqir edirdilər millətimizi, bizim qardaşlarımızı. Həmən Polad Həşimovun şəhid olduğunun səhəriz günü. Biz də yadınızdadır, Tovuzdan keçdik Qazağa, Kamil Musəvigilə. Və yolda video sosial şəbəkədə yayıldı. Göndərdim, bir Tural adında bir dostum var. O göndərdi. Belə baxdım videoya, əsəbdən çox pis oldum. Həqiqətən əsəbdən ağladım mən. İndi çəkildim qırağa. Çox pis oldum da. Yəni belə bizim Azərbaycanlılarımız niyə belə döyülməlidir axı? Və cavab verilməli idi. Mən onda bir çıxış elədim. Heç özümdə deyildim o çıxış eləyəndə. Əsəbdən, stressdən gözüm dönmüşdü. Və ondan çıxış elədim, sosial şəbəkədə paylaşdım onu Instagramda. 2 saat, 3 saatdan sonra mənim səsim qürbətdə yaşayan Azərbaycanlı qardaşlarımıza çatdı. Onlar baxdılar mənim videoma, onlar da çox pis oldular. Mənim səsimə səs verdilər və qalxdılar ayağa. Avropada, Rusiyada ermənilərin cavablarını verdik. Yəni biz həmən o 2 qardaşımızın 2 yoxsa 3 nəfər qardaş idi. Onların döyülməklərin heyfini artıqlaması ilə çıxdıq və ondan sonra rahatlaşdıq. Uşaqlığı çətin keçmiş bir insanın və bu günləri tanınmış, sevilən, yəni tanınmış çox adam tanına bilər, həm də tanınıb sevilən Bəli. idmançı olmağında, yəni uşaqlıqdan sən bu günləri xəyal edə bilirdin? Qardaş, Hədəfin idi, çətinlik demək olar ki, hər kəsin həyatında olub. Sadəcə məndən sual verəndə, bu da mənim bir həyatımın qisməti yazısı da olub. Bir hissəsi idi. Bəli, bir hissəsi olub. Hər hamı da istəyir xanımlı, istəyir bəyli, hamı çətinliklə böyüyüb. Məsəl üçün, mən uşaqlıqda bazarda da işləmişəm, yük daşımışıq, bundan da satmışıq, tukadan yeşik də satmışıq. Yəni, hər cür çətinliyi görmüşük. Hamı da elənçin olub, hamı da deməyək,
əksəriyyət insanlarda çətinlik olur. Bu normal bir şeydir. Adam var çətinlikdən çıxa bilir, adam var ki, çətinlikdə qalır elə, davam edir. Həyatın qayda qanunu var. Yəni sən həmin dönəmlərdə hədəf qoymuşdunmu qabağına? Hədəf bilirsiniz, o vaxtı hamının hər kəsdə bir arzu olur, istək olur ki, gələcəkdə ya bir tanınmış sima olsun, ya savadlı bir insan olsun, ya məmur olsun, hər an bir arzu istəyi olur. Mən də istəmişəm, bəli, tanınmış bir idmançı olum, futbolçu olum və yaxud nəsə bir tanınmış idmanda bir insan olum. Və gəldi, amma elə olurdu ki, yəni, elə bir çətinlik olur ki, 2 gündən bir gündən bir də o dolanğış barəsində deyim, yaşayım. Elə olur ki, heç o yada düşmürdü. Sadəcə fikirləşirdik ki, pul qazanıb bu günü ötüşdürək. Sabahımızı, qarnımızı doyduraq. Yaşamaq üçün işləyirdik, başa düşdünüzmü? Yaşamaq üçün həyat davam edir. Amma işləyək, yığaq çətin idi biraz o vaxt. İndi və Allaha şükür olsun da, yəni hamıda ağıl, savad və hər bir şey həyatda deyirlər alın yazısı. Mən də bayaq az öncə vurğuladım, qismət və yaxud da belə, mən belə şeylər əslində inanmıram. Qismət var amma o deyil, o qədər deyil. Alın yazısı deyim, tale deyim, mən bu söhbətlərə inanmıram. Nə yalan deyim Allah. Bilirsiniz, hər şeyin əvvəlində də, sonunda da insanın ağlıdır. Ağlı və zəhməti. Bəli, təbii ki, ağlı işlətməlisən, zəhmət çəkməlisən, işləməlisən və özünə bir gün ağlamalısan. Ay, bunun alın yazısı belədir. Belə olmalıymış. Hə, alın yazısı belədir. Qardaş, alın yazısına aid həyatda, üzr istəyirəm, bir sübut yoxdur. Kimin alın yazısında alnına bir yazı görüblər? Söz gəlişi işlətmişəm. Talih və yaxud da qismət. Qismət də ağıldır. Alın yazısı da ağıldır, talih də ağıldır, qardaş. Hər şey ağıldır. Yoxsa səni durub hər şeydə otur, Allaha yalvar ki, ya Rəbb, mənə qapı aç. Allah, bu boyda dünyada müharibələr, çətinliklər, ölümlər, zülümlər var. Görürük də, nə qədər bombalar, nə qədər körpələr və yaxud nə qədər insanlar həlak olurlar. Onların duası, onların nailəsi, bizim bu gün oturub belə rahat dua eləyək. Ya Rəbbim, mənim qapımı açın, Allah, mənə bir ruzu yetir, mənə bir iş yetir, mənə ev yetir. Və heç nə eləmə. Hə, otur bir belənçənə də, ya Rəbbim, nə oldu axı, niyə mən otur səhərə kimi Qədir gecəsində, oruçluqda, nə bilim, adi bir günlərdə, ocaqlarda otur Allaha yalvar ki, ya Rəbbim, mən belə elə. Ola çəkdiyin əziyyəti bir balaca ağırına qardaş, yəni bu bizim elədiyimiz rahat bir duadır. Ağlayıb da eləsə, yenə rahat duadır. Cəmaət orada bombanın, güllələrin, nə bilim, ölülərin, daşların altında qalan insanlar, digər, onların içində ürəkdən onların nalələri var, ağlaşları, Allahı çağırmaqları, ondan betər olacaq bizim istəyimiz. Odur ki, qardaş, mən oturub oradan-buradan istəyənlərdə mənə çatmır. Oturub Allahdan istəyənlər çatmır, qardaş. Allah bizi sevir ki, Allah bizi sevir. Allah bizi sağlam yaradıb. Ağıllı, başımıza sağlam, bədənimizə sağlam ruh və beyin qoyub bizim başımıza. Qardaş, get istəyirsən, deyir, kasıb doğulmaq sənin günahın deyil. Amma kasıb ölmək sənin günahındır. Yəni, bu günlərin sənin ağlınla, hansısa bir vəsfələrdə olan şəxsin ağlında nə fərq var? Hamımızda eynidir da. Sadəcə işlətmək lazımdır bu ağlı. Oxumaq lazımdır, təhsil almaq lazımdır. Və zəhmətkeş olmaq lazımdır. Bu dəqiqədə indi sual çıxacaq ki, o qədər oxuyub 2 diplom olanlar var ki, taksi sürürlər və yaxud da fəhləliyirlər, digər nələrsə. Söhbət ondan getmir, qardaş. Yenə həyatda sən yolu düzgün seçməlisən. Oxu, otur ki, mən gedib şey eləyəcəm. Qardaş, bu dəqiqə bizim xaricdə oxuyan tələbələr var ki, mən çoxsunu bilirəm ki, bu günlərim gəliblər Azərbaycanda vəzifədə işləyən bizim məmurlar və yaxud da gənc kadrlarımız var ki, xaricdə oxuya-oxuya da ofisiant işləyirdilər axşam. Xaricdə oxuya-oxuya digər bir şeylər işləyirdilər ki, hə, amma oturub sırf oxumaqla sən ağlını da işlətməlisən ki, sabahlarım oxumağın alınmasa, B variantı mən neyə bilərəm? Kamil, ümumiyyətlə, ağıl başqa şeydir, savad başqa şeydir. Bunlar fərqli bir şeylərdirlər. Yəni, sən hamısında ağlını işlətməlisən. Savadda da ağılla işləyirsən. Nədir o? Gördüyün işdə də, seçdiyin yolda da hər şey ağıldır, qardaş. Belə bir sözlər var ki, bir də görürsən ki, deyirlər ki, falan kəs 5 sinif oxuyubdur, gör nə imkanlı adamdır. Bu adamın ağlı var. Qardaş, mən 4-5 sinifdə qalmışam.
Yəni mən buna fəxr eləmirəm. O sən bir gün iş adamısın. Hə bu günlərim mən deməyəm, mən heç kimə də məsləhət görmürəm. Bu günlərim mən övladıma təhsil verməyə çalışıram. Mən düz ali savadlıyam, ali təhsilliyəm. İdman akademiyasını bitirmişəm. Və bu günlərim elə olur ki, mənim institutlarda, məktəblərdə şagirdlərlə, tələbələrlə görüşlərim olur. İdman haqqında, öz keçdiyim yollar haqqında, müharibə və pandemiyada elədiyimiz işlər haqqında maraqlı olur, suallar verirlər, cavablandırırıq, idmandan suallar. Bu günlərim mən bu işlərlə məşğul oluram. Yəni mən demirəm ki, nə olsun mən sinifdə qalmışam, amma bu günlərim mən ikinci dəfə həyata gəlsəm, mən heç vaxt təhsilimdən qalmaram. Təhsil önəmlidir, təhsil çörəkdir, təhsil gələcəkdir, təhsil yaxşı yaşamaqdır. Təhsilin olsa indiyərək kimi elədiklərimin bəlkə 5 qatını eləyərdim. Bəli, bəli. Bu gün mən o təhsili də mən bir tərəfdən imkansızlıqdan ala bilməmişəm və yaxud da ki, sinifdə qalmaqlarımın səbəbi də olub elənsinə. Mən bu günlərim o təhsildə eləmədiklərimi, bacarmadığımı, əldə eləmədiklərimi övladıma qazandırmaq istəyirəm, yaşatmaq istəyirəm yaxşı mənada. Ona görə də, yəni ağılla bu gün hərəkət etmək lazımdır, qardaş. Otur dua ilə, Allahdan nəsə gözləmə. Get ocağa, ocaqları fırlan, yalvar, istə. Yox, otursun, hə, oturmuşsan belənsinə. Bir anekdot var, deyir ki, ya Rabbim, mən bu loteriyanı udum, loteriya olur, uda bilmir, ikinci olur, yenə uda bilmir, yenə yalvarır Allaha ki, ay Allah, mən bu qədər sənə yalvarıram. Bu loteriya niyə sevməyə şans yaratmırsan udmağa? Bir dənəsini aldı. Deyirlər ki, bunu al ki, ud da qardaş. Yəni, bu günlərim sən Allahdan istəməmişdən öncə də öz bil ki, getdiyin yol, sənin fikrin, ağlın, savadın, seçimin nədir? Nədir? Allah sənə dünyada ən böyük varı, dəyəri, qiyməti olmayan beyin, ağıl verib sənə. Sağlamlıq verib. Sağlamlıq verib. Və Kamil, bir iş adamısınız da, yəni elə bu mövzudan danışır, mənə də çox belə həddən artıq birdən görürsən ki, bir bayaq dediyimiz tipli insanlar Azərbaycanda işsizlik, nə bilim, filan fəsməkan, amma özünüz iş adamısınız da, yəni bu günləri nə qədər işçi axtarışındasınız? Bir ara sənin yadıma gəlir ki, hələ deyirdin ki, fikir et, mən insanlara kömək eləməkdən ötürü işlədiyim reklam şirkətində danışmışam ki, mənim sosial şəbəkəmdə iş vakansiyasını mən pulsuz paylaşacağam ki, insanlar işlə təmin olunsun. Şəxsən mənim özümə də təklif eləmişdin. Amma insanlar, yəni bunun əsas səbəbi nədir? Bayaq gəldiyimiz söhbətlərdir də, yəni işləmək istəmir, amma çoxlu pul istəyir və ya bacarmadığı işi deyir ki, mən bunu bacararam. Problem nədədir ümumiyyətlə bu məsələlərin belə gəlib çıxmasında? Əziz qardaş, yəni ağıl var, amma ağıldan başqa. Problem biz nədərdir? Hamı istəyir rahat yaşasın, hamı istəyir yaxşı qazansın, pul qazansın, hamı istəyir. Heç kim istəməz ki, yəni az maaşdan dolansın, işləsin. Heç kim onu istəməz, normaldır, istəməz. Amma bir insan da nə isə bir işi də, o maaşı da atqaz eləməmişdən öncə və yaxud da fikirləşməlidir ki, mən bu işə layiqəm yoxsa yox. Mən nəyə bacarıram ki, mən bu qədər maaş alıram? Və nəyə bacarmıram ki, mən bu qədər maaş alıram? Bu günlərin bəli, normal yaşayış səviyyəsi biraz aşağıdadır bəzi insanlarda. Qazanc tərəfindən deyim. Çətinlik olur. Bu dünyada bütün ölkələrdə və dövlətlərdə var. Heç bir, məsələn, indi deyəcəklər ki, Ərəbistan. Ərəbistanda da, məsələn, götürək Dubayda, ərəb ölkələr, şeyxlərin yaşadığı, onlarda da aşağı-yuxarı səviyyə var. Əlbəttə ki. Fərq var. Yəni, dünyanın hər yerində bu kasıbçılıq, orta təbəqə və yuxarı təbəqə var, yaşayış. Dünyanın hər yerində, elə bir ölkə yoxdur ki, yoxdur. Afrikada milyonlarla insan acından bu günlərim ölürlər, yaşayırlar. Qardaş, onlarda ölkələr müstəmləkədir. Onların problemi. Biz öz problemimizi bilib. Bizdə ölkədə problem nədir? İş yerləri var. Var. Hər şey var. Dövlətdə hər cür şərait var. İşçi tapmaq çətindir, bəli. İşçi tapmaq çətindir. Bax, yenə deyirəm, nə deyirəm Afrikadan, deyirsən onlar başqa. Onların da yuxarı təbəqələri, imkanlı şəxsləri, Hindistanda olmuşam, Hindistanın yarım milyard əhalisi çöldə, küçədə yatırlar. Amma dünyanın ən zəngin insanları Hindistandan çıxır, qardaş. Bəli. Məlum məsələ. Bizim ölkədə də, məsələn, dövlət iş qurur, məsələn, deyirlər, Qarabağ zonasında bu günlərim işlərimiz var, digər yerlərdə. Amma mən öz ətrafımdan deyim, tanışlarımdan deyim. Mən elə olub ki, məsələn, 6 ay, 7 ay evdə işləməyən bir yaxınım olub. Çağırmışam ki, gəl sənə 350-400 manat maaş verim işdə, deyib maaş azdır. İşləyə bilmərəm, sərf eləmir. Amma imkan da o deyil, ha, deyim sənə. Oturub fikirləşirəm ki, bu insan 6 ayda əziyyət çəkir. Əziyyət çəkmir, oturub evdə. Evdə oturub, heç nə eləmir. İndi
borcu ola bilər, xərci ola bilər və yaxud da bəlkə atasından istəyir və yaxud da qohumdan istəyir borcu. Heç denəmir də. Yəni bu günlərim kimsə durduq yerə gəlib cibinə 10 manat, 5 manat qoymur. Çağırırsan işə gəl 300 manat, 400 manata işlə maaş. Deyir ki, azdır. Yaxşı, bildim azdır, bilirəm azdır. Bildim azdır. Amma işsizsən, axı evdə oturmusan. O da yoxdur. Yəni o da gəlmir də. Nədənsə başla. Nədir bu həyat da, iş də belə bir mərhələdir ki, pilləkəndir qardaş. Həyatda hər bir şəxs hansı bir vəzifəyə, hansı bir yüksək təbəqəyə çatmaq üçün o pilləkənləri qalxmalıdır. Mən özüm hansısa bir zalda işləyəndə, haradasa o vaxtda da deyim, 200 dollar maaş hardım, 160 manat o vaxt, 2006-da zadda. Mən oradan çıxanda isə 4000-5000, yəni mənim faizim var idi, müştəri kiminsi menində çox gəldi. Çıxanda isə 4000-5000 manat maaş alırdım. Onu sənə Kamil Zeynallı olduğuna görə vermirdilər ki. Mən ayrı sıradan pul qazandırmışam və əziyyət çəkmişəm. Mən onda o işə girəndə, gör təsəvvür elə, aldığım ilk maaşı nə qədər idi? 200 dollar. O vaxtlarım dollar manatdan çox aşağı idi. Bəli, 80 yadıma gəlir. Hə, 160 manat pul idi. 160 manatla dolanmaq çətin idi. Amma deyirdim ki, qardaş, iki işdə işləyirdim. Başqa yerdə də orada da işləyirdim. Bir simeni başqa bir zalda idim, bir simeni başqa bir zalda idim. Ha, deyirdim, qardaş, yəni biri var evdə oturur, mən həmən günü. Ha, biri var 160 manat, mənim tutaq ki, 10 günümə də bəs eləyər o pul. Və yaxud da ki, 20 günümə bəs eləsin ekonomdan, qardaş. Kamil, %100 sizinlə razıyam. Yəni, amma biz bir-birimizə razı ola bilərik. Bu dəqiqə bizi izləyənlər var ki, deyəcək ki, mən sənə 300 manat, bax, onlarda belə sual çıxacaq və belə yazacaqlar. Gəl, mən sənə 300 manat, 350 manat maaş verim, görüm dolana biləcəksən. Yenə də gəldik həmin ağıl məsələsinə. Hə. Yəni, bu günləri mən o 300 manatlıq etapdan keçmişəm və hansısa bir durumdayam ki, mənim 300 manatı 300 manatı olmayan adam üçün, yəni 300 manatı qazanmayıb, evdə divanın üstündə oturum. Biri var ki, kimdənsə mədət umum. Bəli, biri var ki, yəni yenə özüm fikirləş, özünə sual ver ki, mən bu maaşa niyə layiqəm, nəyə görə layiqəm və yaxud da niyə layiq deyiləm? Nə olar savadlı, sağlam insan ola bilərsən. Amma savad çox bir önəm daşıyır hər bir işdə. Bəli. Sən neynəmsən ki, yəni bu 300 dollar sənə maaşı verirlər, 300 manatı verirlər, 400 manatı verirlər, 5 neynəmsən və yaxud neynəməmisən? Bir onu özün fikirləş. Amma evdə oturmaqla 5 ay, 6 ay, 1 il işsiz qalıb, sonradan sənə az maaş təklif edirlər, yox deyirsən. Bəli, eləncə adamlar çox da həddən artıq və ya İndi yenə bizi də fikrət bu söhbətə görə qınayanlar çox olacaq. Normaldır. İnsanların düşüncəsinə hörmətlə yanaşmaq lazımdır, amma yazmamışdan öncə də kiməsə, nəyəsə fikrinizə, bizim fikrimizə fikir bildirməmişdən öncə bir fikirləşin sonra. Bəli, haqlısan, bu gün dolanmaq o pula çətindir. Amma oturduğun yerdə sənə o pulu verən var evdə oturduğun yerdə, qardaş. Gəl evdə oturmaqdansa boş gəl işdə. Yəni puldur da günə 10 manat olsun. Sənin o 350 manat yox, səni işə dəvət edən adam görəcək ki, yox qardaş, sən bu şirkətdə 350 manatlıq yox, 3500 işçisən. Bəli, sabahların sənin bu işdə yenə pilləkən kimi işləri mərhələ 3 aydan 5 aydan sonra sənin maaşın qalxacaq olacaq 600 manat, 800 manat, 1000 manat digər şeylər. Hamı nəyin, sözümün canı nədir? Hamı rahatçılıq istəyir. Hamı yaxşı pul istəyir. Hamı yaxşı qazanmaq istəyir. Normaldır. Məndə səndə hamı onu istəyir. Amma ki, ayağımızı yorğanımıza görə restoranda deyir, mən orada olmaq istəyirəm. Mən də keçdiyi o yollar, ay sağ ol. Sən bu günlərim, sən məni qınamamışdan öncə, sən mənim həyatımı yaşaya bilməzsən axı, sən o çətinlikdən keçə bilməzsən axı, sən kamil ola bilməzsən axı, qardaş. Mən də fikrət ola bilmərəm, hamının öz çətinlikləri olub, qardaş. Bəli, əlbəttə. Bizim ənənəvi bir sualımız var. Düzdür, bu mövzulardan danışırıq bayaqdandan, amma Kamil Zeynallı cəmiyyətdə, sosial həyatda ən çox fikir etdiyi mövzu nədir? Vallahi fikir etdiyim mövzular çox olub həmişə. Həmişə çox fikir verdiyim. Qoy deyim sizə. Çox. İndi fikir edib, heyf ki ona əlim çatmır. Xəstə insanlar çoxdur bu günlərim. Allah şəfasını versin hər kəsin. Bu günlərim sosial şəbəkədə məndən yardım istəyən insanlar çoxdur. Fikir eləməkdən, mən onların da fikrini edirəm daha çox ki, Allah bütün xəstə insanlara şəfa versin. Çox vaxtı fikirləşirlər, göndərirlər ki, Kamil, bunu paylaş. Baxıram, pis oluram, görürəm ki, xəstə uşaqdır, xəstə bir xanımdır, bəydir, nə bilim, fərqi yoxdur, bir insandır xəstə. Gün ərzində elənsinə mənə o sosial şəbəkədə
ən aşağısı bir 20 nəfər xəstə insanların şəkillərini, videolarını göndərdilər, paylaş. Təsəvvür elə, Fikrət, hamının xəstəsi özünə əzizdir. Hamı istəyər ki, ona bir əncam qılsın, bir kömək eləsin, nəsə əlində, onun ətrafı, yaxınları. Amma eləyə bilmirəm. Nəyə görə? 1 deyil, 2 deyil, yüzlərlə xəstələrimiz var. Mən qabaq 2017-də, 16 deyim, 17-də 3 uşağı paylaşıb müalicəsinə pul yığdırmışdım. Aparıb onları əməliyyat elətdirmişdilər. Ağır xəstələr və onlar Allaha şükür şəfalarını tapmışdı. Və sonradan o paylaşımlar mənim üçün çox böyük problemlər yaratdı. Mənim iş yerimin qarşısı, üzr istəyirəm hər kəsdən, Allah hər kəsə yenə deyirəm, şəfa versin, kömək olsun. Mənim iş yerimin qarşısı xəstəxana kimi idi. Hamı xəstəsini, hamı deyəndə çox adam xəstəsini dərman kağızlarını götürüb gəldi, reseptlər ki, bizimkinə də elə, bizimkinə də elə. Gəlirdilər, anamı tapırdılar, qohum-əqrəbəni tapırdılar, iş yerinin qarşısında, orada burada gözləyirdilər ki, onu eləmirsən, bizə də elə. Eləməyəndə olursan pis adam, olursan ən axırıncı adam, onların fikrində ki, onu eləmir, bunu elədi, nə var ki? Birini paylaşsan, Fikrət, məcbursan ki, digərlərini də paylaşasan. Hamı tələb edir. Bəzilərində içində, yəni Allah real xəstələrə doğrudan da şəfa versin. Bəli, istifadə edənlər də var. İstifadə edənlər də var, qardaş. Bax, mən bu günləri onun fikrini edirəm, mən paylaşa bilmirəm. Mən paylaşsam, mənim minlərlə adam yığacaq ki, biz deyəndə niyə paylaş? Mən birini paylaşsam, yenə hamının xəstəsini paylaşım. Yenə deyirəm, heç kimin xəstəsi, kim nəsə, düzdür, ağır, yüngül formalar, amma daha çox ağırdır. Niyə paylaşmadın bunu? Bizimkini, bunu paylaşmısan. Sonra da kim desə, paylaşmalıyam o. Dəstək olmalı. O da alınası bir şey deyil. Sayı bilinmir, çoxdur sayı. Ona görə onları mən fikrini edirəm ki, Allah onlara kömək olsun. Allah onlara şəfalarını versin, Allah o insanların. Və mən eləmirəm də, bugünkü gün, yenə deyirəm, insanların dəstəyi ilə bu yola çıxmışdım. Yəni, mən cibimdən deyil, insanların dəstəyi ilə bir vasitəçi olaraq mən ortaya çıxmışdım, vasitəçi. Sağ olsunlar ki, çox böyük dəstək oldular və çox böyük insanlara, imkansız ailələrə çox böyük dəstək oldu. Allaha şükür olsun. Və həmçinin, yəni çəkildik qırağa, qardaş. Daha eləmirəm. Çünki hamının bu günlərin problemləri var. İş adamında, imkanlığında, hamı imkansız, hamının problemi var. O vaxt indi birlik olanda elədi ki, o hamı ayağa qalxır başqa məsələdir. Bu günlərim o vaxtı dəstək olanlara bir gün zəng girib deyəndə ki, falan kəsə qabaq olub bir-iki dəfə ki, dəstək ola bilər ki, Kamil, mənim problemim var. Baxsan ki, Allah özünə qismət eləsin. Yəni, eləyib vaxtını, indi eləmir də, qardaş. Mən durub ondan zorla deyəsə deyirəm ki, ki, sənin bu boyda varın, dövlətin var. İndi deyir, iç-içimi yandırır, çölü-çölümü. Qıraqdan ola bilər, yaxşı görsənə bilərim ki, amma onun da problemləri var. Ona görə də fikrət çəkilmişəm qırağa. Yəni, heç bir bu yolda bacardığım qədər, çəkilmişəm tamamilə kənara. Və eləməsəm də insanların fikrini edirəm. Allah onlara şəfa versin. Allah onların köməyi olsun inşallah. Amin. Kamil, çox sağ ol, dəvətimizi qəbul elədin, gəldin. Sən o qədər maraqlı insansan ki, sizinlə söhbətimiz yəni saatlarla davam eləyər. Təşəkkür edirəm, əziz qardaş. Xronometrajı imkan vermir. Təşəkkür edirik. Allah sizin kimi insanlara mən həmişə bir arzum var. Allah ürəyinizə görə versin. Amin.